Bugün Xəzər TV MMC-nin təsis paylarının Sokar Media İctimai Birliyi tərəfindən alınması barədə sənəd imzalanıb. Bu barədə Qafqaz İnfo-ya Sokarın İctimaiyyətlə Əlaqələr və Tədbirlərin Təşkil İdarəsinin rəis müavini İbrahim Əhmədov məlumat verib. Bildirib ki, kanalın yeni rəhbəri xalq artisti Murad Dadaşov Sokar Medianın sədri Xaliq Məmmədov tərəfindən kollektivə təqdim edilib. Qeyd edək ki, Sokar Media İctimai Birliyi Sokarın təsisçiliyi ilə yaradılıb.